Herkes salamlayıram. Bugün yeni mallar almışıq ve istedim ki bugün sizlere böyle bir farklı video çekim paylaşım ve izleyek. İtalya koftaları, bak böyle bir güzel koftamız gelip. Daha sonra bakın böyle bir əla koftamız gelip hanımlar. Bak böyle. Daha sonra yaşlı nesil için, bak orta yaş, ana neneler için bayrama göre dekabr ayına. Bak böyle geçen koftalar gelip. Bir-birinize hediyeliği alabilirsiniz. Elə özünüzə hədiyyəliyə ala bilərsiniz. Bax, belə gözəl, görün nə gözəl koftalar gəlib. Zövqlə seçim podiumdan. Bax, bunlar da var. Çox qəşəng koftalardır. Materiallar hamısı orijinallarıdır, ya biləsiniz ki, bunlar orijinallarıdır. Kaçdı bax, kaşimirdir. Bax, belə qəşəng kofta modelləri. Sizin üçün gətirmişik bayram üçün. Hamısı lüks mallardır. Qış üçün, bax, belə. Görün nə yaxşı bir platyadır, ətəyi, qaşlarla, qolu, qaşlarla, viskoza, trikotaj, bax belə qəşən platyadır. Sonra baxın bu Chanel-ə, baxın, Chanel belə bir gözəl güllə, görün nə gözəl platyadır. Həqiqətən gözəl mallar gəlib podiuma. Chanel demişkən sonra bax buna baxın, belə bir əla platyadır, bax belə çox qəşəng. Kəmərinə baxın elə. Bax belə. Görün nə gözəl. Şarfla, daha doğrusu şarfdır. Bax, xanım xatın bir xanım platyasıdır bayram üçün. Çox maraqlı kolleksiyamız var. Yenilikdir. Fərqlilikdir. Baxın bu koftanın gözəlliyinə. Tunik dışal var üstü. Kürəyinə baxın. Düymələrinə və materiala baxın. Belə jakart parçadır. Çox gözəl. Super mallarımız gəlib. Zövqümüz, xanımlara zövqünə uyğun olan xanımlarımızın, bax belə, stilinə uyğun belə bir qəşəng koftalar gəlib. Bax, özünüzə də seçin. Bax belə, nə maraqlıdır. Yaxınlarınıza, əzizlərinizə hədiyyə seçə bilərsiniz bu koftaları. Bax, belə görün, nə yaxşı koftalardır. Türkü mix pompon, qolda bax belə qəşəng koftadır. Eyni koftanın, baxın, belə versiyası. Bax, bu da çox yaxşı koftadır. Cinslə, sini şalvarla giyinməyə belə bir yaxşı koftadır. Sonra sizə bu koftanı göstərim ki, həmişə olur bizdə, hər dəfə gəlir. Yenə də gəlib şalvar üstü tam göstərək boyu. Bax, belə. Görürsünüz, kürəkdə bax, belə qəşəng maraqlı. İşləməklə əla koftadır. Platyaya baxın, elə görün nə gözəldir. Bax, belə. Çox mal var. Sadəcə belə çəkirəm sizin üçün. Baxın, Hermes stilində belə bir yar ki, gözəl plasiya gəlib. Aranjıbı kəmərlər, yaşıl üstə. Super mallar gəlib. Hələ siz şallara, şərflərə baxın. Buradan yer açın, baxasız rahat. Bax, bunlar bizdə hər il olur. Bu ildə gəldi, xanımlar. Bax, padarkalıq, şal, şərf istəyirsinizsə, bu dantelli belə bir gözəl. Qış şarfı da əsil, bax belə yun kaşmirdir ortası, qırağı da qara güpürlə belə bir qəşən şarf ala bilərsiniz, bax bu formada. Bax, belə gözəl şarflar gəlib. Bunun rəngləri də var, bax bej rəngi də bir xoşdur. Qara qiyimlər üzərindən vizonunu da zövqlə seçə bilərsiniz, bax bu da vizonudur. Görürsünüz nə gözəldir, yum yumşaq. Angorka, belə bir qəşən şarflardır, əla mallardır. Sonra onun digər versiyası. Bax belə. Bayram gəlir qarşıdan, dekabrdır. Kimisə ad gününə, elə özünüz üçün. Yaxın əziz bir bildiyiniz xanım üçün. Bax belə, proşva təyi. Bunun biri güpürdür, biri proşva. Bax belə. Bax belə, super şarflardır, kvadrat. Tam boy göstərim sizə, görəsiniz ki, bax. Bax belə, bu boyda belə. Belə bir boyda böyük bir şal şarflardır. Çox qəşəngdir, qarası da var onun. Sonra sempre koftamız, bax belə. Çiyin üstü işləmə, kaşmirdən gözəl sempre koftamız. Sonra sempre koftamız, bax belə. Görün nə gözəl rəngi, qaşları işləməsi. Badalaskadı, materiallardakı kaşmir. Çox yaxşı mallar var. Özümüz də zövq aldıq. Bu qutunu açarkən, bax bu bayaq ki, vizon rəngini gördünüz. Bu da onun hər zamanki kimi kübar qarası, elegant qarası. Bax, belə duxstar onunla.
Görürsünüz ne güzel mallar var. Sonra bu koftalarımız her il olur. Bu il de sipariş elədim, yine gelip. Onun yeni versiyaları da gelip. Bak belə. Görürsünüz bir çiğin üstü işləmə. Sonra belə bir yaxşı plasiya gelip. Kısa trikotaj viskozadır hanımlar. Yun deyil, kaşimir deyil, viskozadır. Bak. Çiğin üstündə hər iki tərəfdə. Görürsünüz belə işləməklə dartılan yaxşı plasiyalardır. Sonra buna da baxın. Bax. Üç bucaq yaxa, kısa paltar, sapagi batinka modeli, çoxlu qarlın kalqotkanla bax giyinməyə gözəl plasiyalar gəlib. Super mallarımız var. Bizim super zövqlü xanımlar üçün görün nə gözəlliyində koftalar almışıq. Çox qəşəngdirlər, hədsiz. Görürsünüz nə gözəl koftalar. Bax belə super super mallar gəlib. Nə eləmək lazımdır xanımlar? Mütləq mütləq yolu podiumdan salmaq lazımdır. Buyurun gəlin elə köhnə dost qapısına. Hamının illərin podiumu, illərin xanımları üçün. Bax bu da gəldi. Kimlər gözləyirdi, kimlər istəyirdi. Bax əziz analar. Görün nə şal şarfdır. Bax bir gözəl, əsl belə samballı xanım xatın xanımın üzərinə çiyninə atlası bax belə bir şaldır. Məclis yaraşığı. Gələrsiz, qiymətlərimiz də çox münasibdir. Hər büdcəyə uyğun, hər cibə uyğun. Tək ünvan var ki, podiumdur, podium xanımlar. Bax belə. Sonra sizə nə göstərim? Sizə göstərim, bax belə bir qəşəng, fərqli şal. Qollu şaldır, bax belə giyinirsiniz. İki tərəflidir. Ağ üzü də giyilir, qara üzü də giyilir. Giyilən zamanda bax belə şal kimi, bax belə cibləri də var, bax belə. Yəni bunu lazımdır indi gəlib giyib baxasınız. Gələrsiz giyinib baxarsınız. Şarf da şal kimi, jaket kimi. Maraqlı bir geyimdir. Bu koftamız olub yenə gəldi. Bu platyamız həmişə olur, Sempre model. Yenə gəldi, bax bu Sempre platya. Görürsünüz nə mallar gəlib. Bax belə tiqrovu gözəl bir model gəlib. Və bayram üçün, məclislər üçün. Bax belə çiyinə atmağa veçerni şallar gəlib. Bax belə, görürsünüz nə gözəldirlər. Bir qəşən velür paltarla, velür, bax belə kombin eləyə bilərsiniz. Çünki velür libaslarımız çoxdur. Gözəl bir velür libas seçərsiniz ikinci mərtəbədə bizdə. Bax üstündə tamamlayarsınız. Belə bir xanım xatın şalla, hansı ki elə qadınların belə deyərdim, xanımlığından xəbər verən bir aksesuardır bu şallar. Bu modeli açmışdım, bilmirəm açmamışdım. Yox, o başqadır. Beləsi də var, az fərqlənir. Bax belə, bayram üçün, yeni il üçün, toylar üçün, məclislər üçün, bax, xanım xatın orta yaş nəsil üçün. Hər yaş var podiumda, hər zövq var podiumda, hər ölçü var podiumda və hər büdcə var podiumda. Və bir unutduğum, təqdim etmədiyim bir sıra da var podiumda ki, gözəl belə bizim jaketlərimiz gəlib xanımlar. Paltodur, jaket stilində bax, super belə bir maldır, çox gözəl. Baxın, çeşid çeşiddilər. Eləsi, beləsi, baxın, hörsüz. Daha sonra beləsi, baxın, paltolardır. Əla paltolardır, super. Ölçü də gedir 44-dən 52-54-də can. Bundan artığı yoxdur ya xanımlar. Yubqa üstü qısası, baxın. Gözəl, bax, hədiyyə də ala bilərsiniz əzizləriniz üçün. Qutudan çıxıb, əzidi, ütsüzdür. İnşallah ki, birazdan zallarımızda səliqəli şəkildə satışda olacaq xanımlar. Görürsünüz, bax, çeşid çeşid belə gözəl modellər sizə təqdim edirik. Və baxın, belə bir gözəl bir modelimiz də var ki, bunun iki rəngi ilə təqdim edim sizə. Bax, belə əla modellərimiz var. Daha sonra, bax, bu da dvoykadır, xanımlar. Bu dvoykamız da yeni gəlib. Belə bir qəşəyin dvoykadır. İçində koftası var. Görürsünüz? Bax, belə içində qolu qısa. Bax, belə koftası var ki, bir iş xanımı. İşdə də rahat giyinər. Əla mallarımız var. Hamımızı dəvət edirik. Buyurun, gəlin. Bu gözəlliklər podiumdan sizlərin olsun, əziz xanımlar. Çoxdur, hədsiz çoxdur gözəl mallar.
Elə hə istəyirəm sağ ollaşım. Yenə gözümə nəsə yeni bir gözəllik dəyiş. Bax, bu da bir əla bir xanım obrazıdır. Çox qəşəngdirlər, çox. Qollu şarflar ilk dəfədir gəlir. Baxın, qolları var, görürsünüz. Taxada bilirsiniz, qiyədə bilirsiniz. Super mallardır xanımlar, həqiqətən gözəlliklər görmək istəyirsinizsə, mütləq nə etmək lazımdır? Podiuma gəlmək lazımdır xanımlar, bax, görün bunun kürəyinə baxın, ətəyinə baxın, materialına baxın. Bax belə, gözəlliklərlə dolub daşırıq həqiqətən. Hələ bayram gəlir, mağazamız tam bayrama havalıdır. Gəlin elə siz də bayrama havalı olun, əhvalınız hər zaman yüksək olsun, podiuma gəlin.